Oo, Orxan qardaşım, necəsən? Xoş gəlmisən Qazaxa. Vəziyyət necədir? Sağ ol Ayşən. Allah canını sağ eləsin. Şəmizcan, sən necəsən qardaşım? Ekskluziv olaraq rum.az saytı üçün. Dostlarımızın hamısı Gəncəbasar əhlinə salam deyir. Salam göndərən sağ olsun. Qismət Production təqdim edir. Hörmətin hörmətli qardaşlarımızın, saxlayırıq hörmətin hörmətli qardaşlarımızın, sözündə söhbətində diqqətli qardaşlarımızın, sözündə söhbətində diqqətli qardaşlarımızın. Qardaşlarımızın, saxlayırıq hörmətin hörmətli qardaşlarımızın, sözündə söhbətində diqqətli qardaşlarımızın, sözündə söhbətində diqqətli qardaşlarımızın. Rum.az saytı üçün. Soruşsalar siz deyin, dadına baxıb tutubdular kayfını hər bir şeyin. Matinkadan polunu çəkib xumarlanıbdır beyin. Kayfı zordur vəziyyəti vəziyyətli qardaşlarımızın. Düşünmüyün seçdiyi əziyyətli qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətli qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətli qardaşlarımızın. Sözündə söhbətində diqqətli qardaşlarımızın. Qismət Production təqdim edir. Qaqam bu qız göz qaşatır, at ki mən buna qarmaq. Çünki maşın bitti, di qaldırmısan on ki barmaq. Çox asandı bu qızı maşına otuzdurub aparmaq. Qismətində full cibi qismətdi qardaşlarımızın. Sonra qızdan işləri xəlvətdi qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətdi qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətdi qardaşlarımızın. Sözündə söhbətində diqqətli qardaşlarımızın. Sözündə söhbətində diqqətli qardaşlarımızın. Ekskluziv olaraq rum.az saytı üçün. Rum.az saytı üçün. Altımızda qapqara 07 maşın var deyə, istirahət etmək istəyirəm deyirsən niyə? Damcılıda çoxdur adam, bəlkə sürəy əsriyə. İstirahəti istirahətdi qardaşlarımızın. Keçən hər günü köfti ləzzətdi qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətdi qardaşlarımızın. Saxlayırıq hörmətin hörmətdi qardaşlarımızın. Sözündə söhbətində diqqətli qardaşlarımızın. Sözündə söhbətində diqqətli qardaşlarımızın. Ekskluziv olaraq rum.az saytı üçün.